Selamünaleyküm. Selam kardeş. Aleykümselam. 07'niz hakkında bize ne almak istiyorsunuz? 07'imiz 2010 yılın maşınıdır. Təmiz avodun maşınıdır. Əsr cavan maşınıdır. Yəni tam yığıb hazırlamışam. Lider disk təkər, aparaturası, start-stopma kodlanmasıdır. Şəhər fadiyonliklendir. Yəni konkret 07'de almaq istəyən gəlib bunu ala bilər. Alsın, aparsın, sürsün. Yığıb hazırlamışam, hazır maşınıdır. Motoru, karofkası, diferi əladır. Saat kimi. Qiymətini də deyin də. Qiyməti 7 yarıma deyirəm, alan olsa razılaşaram. Razılaşım. Satma fikrim var. Yəni almaq istəyən maşını hara yaxınlaşsın? Hansı rayona gəlsin? Bərdəyə. Bərdə şəhərdə oluram, bəli. Çox güzel. Pazar olsun. Allah köməniz olsun, Allah, Allah razı olsun. Çox sağ olun. 52006'dır. Transka DFT zavatskoy maşındır. Bizde ne kreolosu açılıb, yani bağlanıb yerine. Qiyməti de 6400. Razılaşma var. Hazırda problem necə? Problemi de heç nəyində problem yok. Otursun. Endirimi de ki var. Endirimi de var, razılaşar. Çok sağ olun, teşekkür ederim. Sağ ol, çok sağ ol. Biri 2007'dir kardeş. 170 bin probek, bez detal. Kanserini yoxdur. 7700 mada deyirik. Endirim necədir? Endirimi real alıcıyla gəlsin, razılaşacağız. Təmiz. Alan adam buna neçə xərc qoyacaq yoxsa? Heç bir şey, heç bir şey, heç bir problem de yox. Sənət məsələsinə təhər. Birbaşa kestirəcək adına. Olur, çox sağ ol. Sən de sağ ol. Salam aleyküm kardeş. Salam aleyküm. 015'iniz hakkında bize məlumat verin. 015 kardeş, 2012'dir. Sok klasikası var, belə də zavod maşındır. 9500'e deyirəm, alam olsa razılaşar. Neçə müddət maşın sizdədir? 7-8 ay olur. Özünüz üçün aldığınız maşındır, yani hazır maşın deyil. Hayır, öz maşındır. Alan adam bunun hansı hissələrini dəyişdirməlidir, xərc qoymalıdır, hara xərc qoymalıdır? Heç bir xərc lazımdır, hər bir şeyin əldir. Son qiymət neçədir yani, real alıcı olarsa, sizə zəng vurarsa? Real alıcı olarsa razılaşar, yani belə dediyimi baxma, razılaşar. Yani satmaqda fikrim priyor almaqdır, ama priyor olsa razılaşır, üstündən mən tərəfindən pul da verərəm. Yani dəyişmək də var? Dəyişmək də var. Oldu, çox sağ ol, bazar olsun. Sağ olun. Qulqumuzdur, hər şey də var. Mankasını, hər dərdə bazar olsun. Salam aleyküm. 99'un takımda bize məlumat verin yani. İli 2003'dü. Zavod istehsalı detallardı. Böyle sok sok kraskaları var, rəhdələn yerlər. Saz maşındır. Üçün gündə yani pula ihtiyacı yoxdur. Qiyməti de 6500 manat. Aşağısı, yuxarısı, qiymətlər razılaşmaqlar real aldı. Neçə ildir maşın sizlədir, nə qədər? Bir 3 ilə yaxın olar. Sizin zəng eləyib bütün vasitəsilə, narahat eləsələr, problem olmaz? Olar, olar, olar. Problem deyil. İndirimi necədir? Belə real aldı ilə danışmaq olar, 50, 100, 200, baxır da indi. Yəni, qiymətləşməyə baxır. Teşekkürler. Salam kardeşim. Salam kardeşim. 07'iniz hakkında bize məlumat verirsiniz. 07 kardeş, 2006'ın 07'sidir. Bir de 5000'ə deyirəm kardeş. Bez detal da maşın. Alan olsa indirim de var. Yani YouTube vasitəsində siz görüb zəng eləyən olsa narahat olmazsınız? Yok yok, başlayın. Ne kadar müddət maşın sizdə? Maşın 3 yıldır bizdə. Öz adımıza dolan maşın. Nəsə problemi var mı? Yok, heç bir problem yok. Mehmet babası. Çok sağ ol, minnettar. Sağ ol. 2004'dü, 5000. Geçedi? 5000. Ne kadar müddet maşın sizde? Benim maşım 1 aydır. Alver maşındı yoksa özünüz için almıştınız satın? Özünüz için almıştım satın. Maşında nesə problem var? Evet, evet. Yani zeng eləsələr sizden narahat olmazsınız ki? Yok, maşına göre narahat yok. Zeng eləsiniz. Oldu, çok sağ ol.
Salam aleyküm. Salam. Zəhmət deyilsə çek klasınız haqqında bizə məlumat verin də. İli 98'i qardaş. 2-3 kompresordur. Kansanel işləyir. Vurğu darı yoxdur. Təkərlər təzədir, disklər təzədir. Qiymətində 11.300 deyirik. Alan olarsa güzel şey deyək. Oca salam. Full salon gedir də, Koja'dır. Koja'dır, nə bilim, Sidney Nekonov qaynandır, panorama lüktür, hər bir şey də var. İşləməyən şey yox. Neçə müddətdir maşın sizdə? 3 ay olur. 3 ay içərisində nə xərç qoymuşsun buna? Problem yaradıb mı? Problem yaradıb mı? Yox, yox, heç bir problem yox. Təkərlərini almışam, disklərini kraskal atmışam, bir də müəyyən işlərini görmüşüm. Hansı rayondan da gətirmişsiniz? Alcabədi rayon. Çox güzel. Təşəkkür edirəm. Sağ ol. Maşının elə 93'dür, 6-5'i deyirik. 2 motordur, avtomatdır. Problemi yoxdur, kraska ehtiyacı yoxdur. 4 hızlı təkər. Yani belə də maşın. Hazırda maşında nə problem var? 5-5. Heç bir problem yoxdur. Alan adam heç bir fərq çəkmir. 5-5. Bəs sizi YouTube vasitəsilə zəng eləsələr, narahat olmazsınız ki? Yox, yox. Buyurun, sən gələ bilərəm. Təşəkkürlər, bazar olsun. Sağ ol. Selamun aleyküm, pazar olsun ama. Sağ ol. Zahmet deyilsə Opel'in hakkında bize məlumat verin. Opel'in daha 1000 raketti. Opel'in hansı modeldi? Motoru, karobkası? Astra C modeldi. Evet. Motorun gücü nədir? 1.6. Karobka mexanikadır? Mexanikadır. İli neçədir? 98. Qiyməti neçədir? 7700. İndirimi var mı? Var. Yani YouTube vasitəsilə sizi görüb izləyib, zəng vursalar problem olmaz ki. Ya. İndirim də eləyəsiniz. Eləyəsiniz. Çox sağ olun, bazar olsun. Sağ ol. Bu 1500 lira. Dinlə ver. 2003, 10.500 lira. Salam aleyküm abi. Mitsubishi'nin hakkında bize məlumat verin de. İli 2003'dü. Qiyməti 10.500. Hazırda nə problemlər var? Heç bir problem yoxdur. Hazır maşında 30'dur. Avtomat karobkadır. Avtomat karobkadır. Motorun gücü neçədir? Motor 2-3'dü. Benzin motorudur. Benzindir. 9 litrdə yanacaq işlədir. Kansaneli var da. Kansaneli var. Hər bir şey. Maşın bu dəqiqəməsi çox bahadır. Dindirirsən, valla. Ağzı elə 90'ın elə götürəndə, 90'ın elə götürəndə 190'ın 7.5, 8.5 deyirlər. Bax, sizi çox pula verməyən hərbi çox. Qardaş, maşını almaq istəyirsiniz, nəsiniz? Vuramışız, vuranırıq da, görək. Necədir qiymətlərindən narazısınız deyəsən? Bahadır, çox bahadır. Qiymət yəni bu. Baxsa o gəldiyin pulundan yəni ödəmir. Baxsa nə onu, nə bilim, bax, belə maşını, nə pırsalasın sonra, nəyə çıxarırsın, onu qiymət yəsən. Çok sağ olun, teşekkür ederim. Tamam, tamam. Baş onun dilinden 90'dı. Kıymeti 3-2'ye deyirəm. Aşağı yer nədir? 100 keçərəm. 3100-ə. Bir dənə problemi yox. Bir dənə problemi yox. Neçə deyirsən? 3200-ə deyirəm. Bir dənə problemi yox. Problemi maşın 90'dır. Noluş motorudur. Bütün hər şey nizamdır. Bəs problem maşındır belə. Arayan bu, manitvar da yox taksində. Manitvarın deyil, o cavan uşağa yaraşır da mən. Mən təzən, 50 yaşım, 50 yaşım var təzən, nə olacaq, manitvarı nəyirəm mən? Zaman olasın, alıp bir dənə dram, 2 dram, 2 dram, 2 dram. Razılaşın. 27 yeri var mı oğlum? Yok yok yok. 27'ye ne verirler ki? Pazar zayıfçilik değil. Öyle. Alıcı yoktu. Neçe pazarda çıkartırsın maçtan? Birinci pazardı ama yani bile bakıram ki alıcı yoktu. Maraklanan yok değil ha? Yok, öyle yok.
Alıcı kabiliyeti yok. Yok. Alıcı kabiliyeti şematı yok. Satan var, alan var. Salam Melek'im. Salam Melek'im. Mercedes'iniz hakkında bize malumat verin yani. Mercedes çeşkadı, iyilik kimindi, Charlotte'da gelir bunlar. Kimindi her çeşke gelmiyor, bu zakaza yığılan maşınlardır. 2-2 sidyadır, yanacak 5 litre yandırır, dizeldir. Kondisyoner var, elektron karopkadır, tiptronik. Yani yanacak az yandırır, güzel motordur. Yani isteyen olsa, real alıcı olsa, münasip kıymete danışmak olar. Kıymet de ki 12'ye deyirəm. İndi alan olsa 5 aşağı 5 yuxarı razılaşar. Yani indirimi var da. Bəli bəli indirimi var. Münasib eləyər tutar. Maşının problemlərini də deyindim. Maşının heç bir problemi yoxdur. Karopkadır, yağdır, hamısı vaxtı-vaxtına dəyişilir. Yani otur bir dənə salyarkan tök sür gəlsin. Yani elə bir problem yoxdur maşının. Yani cibə qanad edilən maşındır. Yani səlfəli, çox səlfəli maşındır. Kondisyoner de geçer işleyir, kondisyoner gazına geçer vurdurmuşam. Heç bir problemi yoktu. Alan adam da istənilən suya yapabilir, yoxladabilir. 12 milyon deyirəm, 12 milyon. Çok sağ olun. Siz sağ olun, minnettarım. Salam aleyküm əmi. Aleyküm əsəlam. Mercedes'iniz hakkınızı əhmət deyəcə bizə məlumat. Mercedes'imizin eli 99'dur. Elegansdır, kondisyonerdir, lüftdür, sidenya qızdırıcıdır, 1.8'de motordur. Əla vəziyyətdədir. Problemləri necə? Heç bir problemi yox. Sizi YouTube vasitəsilə görürsən, gələsə narahat olmazsınız ki? Xeyr, xeyr, heç bir narahatçılığı yoxdur. İstəyən olsa zəng eləyə bilər. Neçə ildir sizdədir maşın? 2 il, 2 il. 2 ildir siz işlədirsiniz? Bəli, bəli, bəli. Çox sevdəm, sağ ol, sağ ol. Hə, qiyməti də 11 min manat. Qiyməti 11 min manat? Bəli, razılaşma yolunda var qardaş. Yəni aşağı yeri ola bilər. Bəli, bəli. Çox gözəl. Sağ olun. Allah razı olsun. Aleyküm. Aleyküm. Pazar olsun. Sağ olun. Zakatala'dan gətirmisiniz. Bəli, bəli. Operiniz haqqında zəhmət deyəcə məlumat verin. Nə verim? 94 deyili. Motor yaxşıdır qardaş. Bunda granatdır, difer yoxdur bunda. Bunun hər şey səliqəli. Qiyməti neçədir? 5-ə deyirəm. Endirimi var ya. Endirim var, bəli. Neçə ildir sizdədir maşın? Bir ildir. Nəsə problemlərini də deyin də bizə. Yoxdur varsa. Problem, bir dənə də yoxdur. Aradan götürmüşüm problemi. Alan adam xət çəkməz buna. Yox, yox, yox. Heç bir manatdır. Çox gözəl. Manatdır. Sizi YouTube vasitəsilə izləyirsən, gələsələr narahat olmazsınız ki? Olmaz, yox. Oldu, çox sağ olun. Təşəkkürlər. Deməli, motoru 2-2 CDI-dır. Mexanikadır. İl 2006'dır, qiyməti 24.000. Neçə yerlikdir? 7 plus 1. Şoförlərdən 8. O problemlər nə var? Heç bir problem yoxdur. Vuruq, udar, dəyişən detal, belə bir şeylər yoxdur. Motor, karofka, peredok ideal vəziyyətdədir. Təkərlər yaxşıdır. Neçə ildə sizdədir? Haradasa il yarım. Endirim necə? Endirim bir 1000 manat endirim eləmək olar. Oldu, çox sağ ol, təşəkkürlər. Sizə sağ olun.